Salam, hər vaxtınız xeyir olsun, kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində gördüyünüz 3 bə + altda da 3 otaq olan 6 otağa yararlı bu gözəl evin təqdimatını edirik. Hörmətli izləyicilərimiz, evdə hal-hazırda yaşayış var. Müəyyən əşyalar evdə qalacaq. İrəliyən dəqiqələrdə onu da nəzərəcə çatdıracağıq. Bu altı garajlı sublatiklər evdir. Sadəcə ev sahibi alt hissəsini remont edib, altı otağa yararlı eləyib. İrəliyən dəqiqələrdə ondan da şahid olacaqsınız. Həyətində gördünüz kimi belə bir çardaq yığılıb, navesti də var. Alt hissəsində avtomobil saxlamağa və oturub dincəlmək üçün kölgənəcəyiksən. Belə bir ev sahibi özü üçün pələmə də yaradıb. Şərait yerə dəbçi. Bu hissədə görsən oturmaq üçün də ərasi var. Və evin kombisi var. Gönüsüyə ehtiyat su çənnə kimi 2 dənə ehtiyat su çəni var. Həyətə daxil olan avtomobil qapısı. Bu hissədən daxil olur, gördüyünüz kimi yağış tutmayan çardağın altında oturmaq da mümkündür. Həyətinə rahat şəkildə 2 avtomobil daxil ola bilər. Oturub durmaq üçün də kifayət qədər ərazisi qalır. Kombi təzə kombidir və evdə qalan əşyalar nə olacaq? Kombi, mətbəx bibeli, hamam aksessuarları Bir də həyət yanı sahəsini sizə təqdim edeyim və ilk öncə evin alt hissəsini təqdim edeyim. Bax, evə daxil olarkən ev sahibi e, döşəməsinin istipoldan təhcizlidir, dəyərliz izləyicilərimiz. O hissədə pişik var. İstipoldan təhciz olunub. Görün istipolun kolektoru da bu hissədə yerləşir. Sadəcə bunun maliyarkası və metlağımdır, tavanımdır. Olsun 6 otaq. Evə daxil olarkən bu hissədə mətbəx yaradıb ev sahibi görsün. Bura hissədə mətbəx yığmaq olar və ikinci mərtəbədə olan proyekt eyni alt hissədə etməy mümkündür. Bura isə hamam otağı ola bilər. Hal-hazırda ev sahibi bölüb hazır şəkildədir. Sadəcə təmir qalıb. Bura isə növbəti otaq, yəni ki gördüyünüz kimi bir otaq və bu hissədə yenə də ikinci mərtəbədə olan zalın alt hissəsində zal, ev sahibi bölgələrini də aparıb və bu növbəti digər otaq. Yəni 6 otaq, hörmətli izləyicilərimiz. Qiymət çox gözəl qiymətə təklif olunur. Evin də torpağının da ayrı-ayrılıqda kupçası var, paket kupçadır. İpotekiyə hazırlıdır, hörmətli izləyicilərimiz. 2-ci mərtəbəyə qalxan pilləkənlər beton pilləkənlərdir və evin bir daha üz görünüşünü təqdim edeyim. Gördüyünüz kimi belə bir gözəl üz görünüşü var və daxil olaq 2-ci mərtəbənin təqdimatını eləyək. Ətraf tam yaşayışdır, hörmətli izləcilərimiz, gördüyünüz kimi. 6 nömrəli məktəbə yaxın, masa hərdə, 6 nömrəli məktəbə yaxın, A569 nömrəli marşrut xəttinə yaxın, düz internet xəttinə kimi hər bir şeyi var. Evə daxil olarkən otaqlara bölücü dəhliz vasitəsiləndir. Bura isə evin mətbəx hissəsidir. Mətbəx mebeli də evdə qalacaq. Və bura isə evin qonaq otağıdır, hörmətli izləcilərimiz. Belə bir ono otağı var. Bura isə digər yataq otağıdır, hörmətli izləyicilərimiz. Bütün pəncərlərin qarşısı dəmir bar bağlaqla mühafizə olunub, hörmətli izləyicilərimiz. Baxın, birbaşa duz gölünə arxa pəncərədən görünüşü var. Qəşəng hava çəkən, yer çəkən pəncərəsi var, gördünüz kimi. Nə tərtdən hava gəlirdi, qapılanı pəncərənə açan kimi. Və bura növbəti yataq otağıdır. Hörmətli izləyicilərimiz, ev sahibi Ev 70.000 manata sat e, üzr istəyirəm. 69.000 manata satışa çıxardıb real müştərilərə qiymətdə endirim də olunacaq. Əgər bu evə bəyənirsinizsə, ev haqqında daha dolğun məlumat almaq üçün 051 635 1797 nömrəsi ilə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.